Azərbaycan tarixi 6-cı sinif. Bölmə 2: Maq quruluşu. Dərs 3: Azərbaycan orta və üst paleolit dövründə. İzleyicilər, burada sizlərə əvvəlki dərslərdə olan sözlərin izahını verim və daha sonra dərsimizə davam edək. Era il hesabının başlandığı zaman, tarixın başlanğıcı. Neolit, neos latınca məis, litos yunanca daş deməkdir. Paleolit, paleo latınca qədim, litos yunanca daş deməkdir. Dəvə gözü vulkanik şüşə mənasına gəlir. Neandertal insan 100 min il bundan əvvəl orta paleolit dövrü başlamışdır. Bu dövr İrənmisdan 35 min il əvvələ qədər davam etmişdir. Orta Paleolit dövründə insan məskənləri çoxalmış, Neandertal tipli insanlar yaranmışdır. İnsanlar əsasən maral, ayı, və şaat, dağ keçisi ovlamış, yığıcılıqla məşğul olmuşlar. Orta Paleolitdə insanlar çaqmat daşını bir-birinə vurmaqla sonu yolu od əldə etməyi öyrəndilər. Orta Paleolit dövründə qədim insanların təbii güvələri ilə bağlı dini təsəvvürləri və axirət dünyasına inamı yaranmağa başlamışdır. Azərbaycan da orta ədəb dövrü, Qarabağdakı azıq, tağlar, çar, Qazaqdakı Daşsalahla, Naxçıvandakı Qazma vəs-sayan mağaralar əsasında öyrənilmişdir. Ağıllı insan eradən əvvəl 35-12-ci minilliklər arasında Azərbaycan ərazisində Üs paleyolit dövrü ol mövcud olmuşdur. Bu dövrdə Azərbaycanda iqlim müəammələşmiş, bitki və heyvanat aləmində xeyli dəyişikliklər baş vermişdir. Üs paleyolitdə insanlar əsasən mağaralarda, qazmalarda və yerüstü komalarda yaşayırdılar. Onlar hazırladıqları daş alətlərin bir çoxuna sümük və ya ağacdan dəstək də üzəldirdilər. Daş alətlərlə yanaşı, çümüşdən hazırlanmış biz, bıçaq, qarma, süngü, iynə və s. alətlərdən də istifadə edilirdi. Əqli və fiziki cəhətdən kamilləşmiş müasir insan tipi Azərbaycan ərazisində Üs Paleolitdə yarandı. Bu insan tipi ağıllı insan və ya Homo sapiens adlanır. Bu insanlar artıq məqsəd yönlü fəaliyyət göstərirdilər. Cəhannəbi sahilinə keçmək üçün ağaçlardan gövdəsini kəsir, bir-birinə bağlar və sal düzəldirdilər. Bir-birinə işarələrlə, əl-doda hərəkətləri başa salardılar. Əmək fəaliyyəti genişləndikcə insanların şüuru inkişaf etdi. Bu inşaf nəticəsində üç balelitdə səslin nit formalaşır. Beş vaxtlar tək-tək sadə ifadələr yaranırdı. Bir ifadələr zaman keçdikcə çoxaldı və rabitəli nit meydana gəldi. Nit ən elverişli ünsiyyət vasitəsi. Ana xaqanlıq və ya digər adan matriarkat bu dövrdə o icmanı qəbilə icmasına əvəz etdi. Qəbilədə insanlar qaqqohumluğu əsasında ana xətti ilə birləşirdilər. Qəbilənin həyatında qadın mühüm rol oynadı. Uşaqların qayğısına qalma, giləm evə və yabanı bitkilər toplama, odu qoruyub saxlama, yemək hazırlama və s. qadınların işi idi. Qəbilə icmasının insanlar ana xətti ilə birləşdiyinə görə bu dövr ana xalqanlıq dövrü adlanır. Üs-balı rəddə daş və sümük zərrində işlənmiş incə sənət nümunələri meydana gəlməyə başlamışdır.